93-cü il. İyun Gəncə şəhərində bu, biz görürük, indi etiraz keçirilir. Azərbaycan torpağını satanlar məsuliyyətə, Gəncə qardaş qırğını, Azərbaycan milli qəhrəmanı Surat Hüseynov. Gəlin onu özünü də eşidək. Söz var çrezvıçayna sesiyi, чтобы парламент дал политическую оценку создавшегося, случившегося этого кровопролития. Və daha sonra o müsahibədə deyir ki, biz istifasını tələb edirik, hökumətin istifasını. Mən tələb edirəm ki, Heydər Əliyev gəlsin və eyni zamanda deyir ki, əgər mənim tələbim icra olunmazsa, tədbirlər özünü gözlətməyəcək. Bu, açıq-aydın bir ultimatumdur. Seçki yoluna seçilmiş bir hakimiyyətdə və silahlı bir qüvvənin lideri deyir ki, sən istifaya getməlisən və Heydər Əliyev gəlməlisən.